Ha, baxaq burada. Görürsünüz mənim monitorum uşaqlar? Bəli. Nasıl yaxşı? Bəli. Yəni burada baxaq. Deməli mən bura bir dənə də kitab əlavə edeyim, riyaziyyat kitabı. Bunu bağlayın. Start vurun. Recording yazır. Evet. Bu sinifin içerisine girip görebilirsiniz de. Siz bir faal sinifi düzdü mü? Evet. Aha, yani bunu kaldıraq koyar yukarı. Ben bura bir dersliğe alav edeyim. Demeli. Kitabımızı. Elə eləyəcəm, riyaziyyat kitabınız elə burada olacaq birbaşa. Yerləşdirəyora. Online oxu. Sosial yax. Salam müəllimə. Salam, kimdir gələn? Həmidə. Ha, Həmidə, necəsən? Yaxşı, mən də sizə çox sağ olun, çox sağ olun. Darıxmırsınız evdə uşaqlar? Necə gedir ümumiyyətlə? İşləriniz, dərsləriniz? Ev yaxşıdır, məktəb? Məktəb. Məktəb. Uşaqlar, danışanda, mən kimə sual versəm danışanda kameranı açarsınız ki, sizin şəkiliniz düşər də bura, yaxşı mı? Görüntünüz. Yəni, videonun içərisində düşər, mən çəkirəm sizi. Yəni, belə deyək. Deməli, burada, uşaqlar, mən de sizin dərsliyi yerləşdirdim bura, sinifin içərisinə. Görürsünüz burada. Biz indi burada gəlin tapaq mənfi ədədləri. Sizinlə mənfi, müsbət və mənfi ədədlər. Düzdür mü? Nədir mənfi ədədlər? Uşaq var mı? Mənfi ədədlər nəyə deyilir? Nədir mənfi ədədlər? Keçmişsiniz mənfi ədədlər. Mənfi ədədlərdən nə zaman istifadə edirik? Mənfi ədədlər termometrdə, temperaturda, termometrin göstəricisində müsbət və mənfi ədədlər. Termometrin göstəricilərində. Aha, göstəricilərində, laf yaxşı. Aytaç, bəs bu hava soyuq olanda, isti olanda, hava məlumatlarında deyirlər, necə deyirlər o? Mənfi müsbət ədədlərdən necə istifadə edirlər? Müsbət 5 dərəcə, mənfi 10 dərəcə. Aha, müsbət 15 dərəcə, mənfi 10 dərəcə. Aha, belə bir istifadə edirlər, laf yaxşı. Biz sizinlə keçmişik, mənfi ədədlərlə bağlı, müsbət ədədlərlə bağlı. Hesaplama, hansı ki ədəd oxu üzərində biz mənfi müsbət ədədləri belə deyək də, ədəd oxundan belə deyək, sıfırdan solda yerləşənlər hansı ədədlər olur? Sıfırdan solda yerləşənlər hansı ədədlər yazılır? Mənfi ədədləri, sıfırdan sağda yerləşənlərə isə müsbət ədədlər. Müsbət ədədlər həmin hissədə qeyd olunur. Aha, laf yaxşı. İndi mənə deyin görüm. Biz mənfi ədədləri, müsbət ədədlərin toplanması, çıxılması, vurulması, bölünməsi, bunları keçmişik də, düzdür mü? Bəli. Aha, indi gəlin baxaq. Əgər biz mənfi 2-ni mənfi 2-yə vursaq, cavab neçə edir? Müsbət ədəd. Aha, deməli 2 mənfini bir-birinə vuranda cavab müsbət ədəd. Yaxşı, gəlin baxaq. Mənfi 8-in üzərinə mənfi 3 gəlsək. Cavab neçə eləyər burada? Mənfi 11. Çünki ədədləri hesablayanda, biz hesablayanda, mənfi ilə müsbəti toplayanda, əgər 2 mənfini toplayırıqsa, orada cavab mütləq mənfi eləyir həmişə. 2 mənfini toplayırıqsa, cavab...
Məsəl üçün, mənfi 12 üstə gəlir, mənfi 21. Cavab neçə edəcək sizcə? Hə? Mənfi 32. Mənfi 9, mənfi 3, mənfi 9. Yox, onlar toplanır, amma işarə mənfi yazılır. Toplanır, işarə mənfi yazılır. Mənfi 33. İki mənfini toplayanda işarə mənfi olur. Onları toplayırıq ədədlər, amma işarəsi mənfi yazılır yenə. Yani. Yaxşı. Mən də elə demişdim. Necə? Mən də elə demişdim. Aha, çox sağ ol, laf yaxşı. Yaxşı, Aytaç, mənfi 14, üstə gələk mənfi 13. Necə eləyəcək cavab? Eşitmədim. Mənfi 14, üstə gələk mənfi 13. Mənfi 27. Aha, bəli, mənfi 27. Aha, əla. Deməli, iki mənfi ədədi toplayanda onları topluyuruq. İşarəni mənfi saxlayırıq. Mən mənfi işarəsi saxlayırıq. Yaxşı. Mənfi 73, üstə gələn 100. Cavab neçə edir? Mənfi 73. Yox, biri mənfidir, biri müsbətdir. Əgər mənfi 27. Mənfi, baxın uşaqlar. Əgər bir mənfi ilə bir müsbətli toplayıramsa, müsbət 27 eləyəcək niyə? Bir mənfi ilə bir müsbətli toplayıramsa, böyükdən kiçiyi çıxıram, böyüyün işarəsinin qarşısına yazıram. 100-dən 72 çıxıram, 100-ün işarəsi nədir? Müsbətdir. Qarşısına yazıram, onun işi 27. Məsəl üçün, mən deyirəm ki, mənfi 5, üstə gələk 3. Cavab neçə eləyəcək? Necə məlumə? Mənfi 5, mənfi 5, üstə gələk 3. Cavab neçə eləyəcək? 8, mənfi 8, mənfi 8. Mənfi 1, baxın, 1 mənfi. Müsbət 8. Yox, 1 mənfi, 1 müsbət eləyəndə onları çıxırıq, amma böyüyün işarəsini yazırıq. Böyük nədir? Mənfi 5. Üstə gələk 3. Mənfi 2. Mənfi 2. Baxın, mənfi 10, üstə gələk 7. Cavab neçə eləyəcək? Mənfi 3. Mənfi 3. Bəli, mənfi 3. Lap yaxşı, əla. İndi gəlin uşaqlar, baxaq burada. Artıq vurmaya gələk burada. Görək vurmada necə olacaq? Məsəl üçün, mənfi 9, vuraq 20. Cavab neçə eləyəcək? Mənfi 3 deyirsən. Necə, Aytaç? Səsiniz eşidilmir. Səsim gəlmir, ümumiyyətlə. Mən gəlir axı səsiniz. Mən bizə mənfi gəlmir. Gəlmir, Aytaç, eşitmirsən səsimizi. Heç cür gəlmir səsim sənə. İndi gəldi. Aha. Bax, Aytaç, mənfi 4, vuraq 5. Neçə deyəcək cavab? Mənfi 20. Aha, əla. Mənfi 20. Çünki bir mənfini bir müsbətə vuranda, bir mənfini bir müsbətə vuranda həmişə mənfinin işarəsi yazılır, vurma olanda. Amma iki mənfi olanda, iki mənfi bir-birin, belə deyək də, müsbət edir. Məsəl üçün, mənfi 3, mənfi 7 cavab neçə olacaq? 21. Cavab müsbət 21. Bəli, müsbət 21. Müsbət 21. Müsbət 21 olacaq. Bəli. Bu bölmədə də belədir. Bölmədə də. Deməli biz mənfi ədədlərin toplanması, vurulması, çıxılması, bölünməsində nəyə diqqət edirik? Baxın, toplanmasında belə iki mənfini toplayırıqsa, iki mənfini toplayırıqsa burada nə olacaq məsələ? İki mənfini toplayırıqsa onlar bir-birindən toplanır, mənfi işarə qarşısına yazılır. Sonra mənfidən müsbəti çıxırıqsa, belə deyək, məsəl üçün, mənfi 5, üstə gələk 3 olanda nə edir? 5-dən 3-ün çıxdıq, böyük işarəsinin qarşısına yazılır. İndi uşaqlar, baxın burada, mənim lövhəmi görürsünüz də, monitorumu düzdür mü burada? Bəli. Aha, bugün sizinlə mənfi və müsbət ədədlərin hesablanmasına aid maraqlı bir tapşırıq həll edəcəyik. Bu tapşırığı maraqlı bir proqramımız var, onun içərisində
işləyəcəyik. Məsələn, riyaziyyat adlı belə bir proqram var. Burada deməli, gəlin biz baxaq, tapşırıqlarımızı burada qeyd edək. Mənə bir misal deyin, yazın bura. Mənfi ədədlərlə bağlı, deyin görək. Mənfi 22. Aha, baxın, mənfi 22. Qeyd elədik bura, aha. Üstə gəl, müsbət aha. 24. Üstə gəl, müsbət 24. Aha, indi burada sizcə cavab nə eləyəcək uşaqlar? Gəlin bərabər. Mən deyə bilərəm. Kim deyir? Həmidə. Həmidə de görüm. Burada 24-dən 22. Cavab eləyir 2. Cavab eləyir müsbət 2. Müsbət 2, bəli. Biz dedik ki, bəli, böyükdən kiçiyi çıxırıq, yazırıq qarşısına. Burada alınacaq nə? 24-dən 22-sinə çıxırıq, cavab eləyir 2. Bəli, indi gəlin burada izaha baxaq biz. Əslində misalımızın cavabı görsünüz, düz cavabı göstərdi bizə. Baxın, eyni zamanda bizə düz cavabı göstərdi. Sonra gəlin baxaq burada nəyə? Başqa bir misala baxaq. Başqa bir misal silə. Mənfi 9 vurulsun 20. Mənfi 9 vurulsun müsbət 20. Aha. Gəlin bunu göndərək cavabına baxaq. Nə olacaq sizcə? Mənfi 180. Bəli, mənfi 180. Bəli. Görürsünüz, burada cavabımıza baxa bilərik. Eyni ilə cavabımız neçə alınır və doğruluğunda yoxlaya bilərik. Əgər biz burada bu misalı yazsaydıq. İndi başqa bir misal deyin mənə. Başqa bir misal deyin. Deyə bilərəm. Aha, deyin. Mənfi 8. Aytaç desin, Aytaç deyə bir dənə. Mənfi 8. Mənfi 8. Vurulsun mənfi 10. Vurulsun mənfi 10. İndi bunu necə yazacaq? Mənfi 10-u necə yazacaq burada? Mötərzə daxilində. Mötərzə daxilində. Mötərzədə mütləq. Bəli, mötərzə daxilində mütləq ikinci yazırsa mötərzə daxilində yazacaq. Və bərabər. Cavab neçə eləyərsən, Caytac? Mən deyim. Mənfi 80. Mən deyim. Kim deyir orada? Mənfi 80. Müsbət 80. Müsbət 80. Gəlin baxaq indi burada. Gəlin mənfi 80 yazaq. Görək cavab necə olacaq. Mənfi 80 yazıram. Və göndərirəm. Vurum görüm nə eləyəcək. Baxaq görək. Baxaq görürsünüz mənə deyir ki false. Yəni cavab səhvdir. Cavab belə olmalı. Mən müsbət 80 demişdim. Bəli. Mən müsbət 80 demişdim mənə. Bəli, gəlin indi baxaq burada, müsbət 80 eləyək, görək cavab necə olacaq. Vurduq, burada üzr istəyirəm, baxın. Bilirsiniz, misalda dəyişiklik oldu, mən sildim burada. Burada bir vurma işarəsi. Mən müsbət 80 demişdim orada. Aha, bəli, eşitdim mən. Aha. İndi müsbət 80, gəlin buraq burada baxaq, görək necə olacaq. Ha, bəli, artıq görsünüz cavabımız düzdür. Nəticəyə də baxa bilərik burada izaha. Görsünüz, bax burada sizə izah deyir. Vuranda, yəni müsbət cavabını alırıq biz. Görsünüz, bax burada. Uşaqlar, bax sinifimizin içərisində bunu yerləşdirmişəm. Oradan istədiyiniz vaxt daxil olub belə işləyə bilərsiniz. Yaxşı? Virtual məktəbə daxil olanda orada görəcəksiniz burada. Gəlin, indi burada biz tapşırıqlarımızı, müəyyən bir test tapşırıqları var. Onları işləyək, görək necə olacaq burada. Deməli, baxaq. Belə, gəlin bu tapşırıqlardan bir neçəsinə baxaq. Burada test tapşırıqları var, gəlin. Bıraq test tapşırıqlarının üzərində. Aha. Baxın, burada suallarımız var. Bu suallara əsasən cavab verəcəyik. Yekunda görək nə qədər düz cavab vermişik. Gəlin, başlayaq suallarımıza, testimizə. İndi baxaq burada. Birinci Aytaç desin. Aytaç, burada necə eləyəcək birinci? De görür misalın cavabı? Aytaç, müsbət 7. Üstə gəl, müsbət 14. Çıx, müsbət 5. Aha, necə olacaq? Əvvəlcə müsbət 7 ilə müsbət 14-ü toplaya çayırıq. Aha, necə eləyəcək? Müsbət 21. Aha, 21. 21-dən sonra?
21'dən çıxacaq müsbət 5-i. Çıxacaq, aha, müsbət 5-i. Cavab nə olacaq? Müsbət 16. Aha, gəlin 16 cavabını seçək və yoxlayaq. Aha, əla. Keçək növbətiyə. İndi Ləman desin mənə. Ləman, gəlin bu misalı həll eləyək. Burada necə olacaq? Ləman, eşidirsən məni? Bəli. Aha, de görüm necə eləyəcək yazıcı? Necə? Burada 1-dən 8-i çıxırıq, eləyir. Səncə birinci çıxmayı eləyəcəyik. Səncə birinci çıxma olacaq. 8-i 15-ə vuracaq. Mən deyə biləcəm. Aha, aha, Ləman deyir, gözləyin. 8-i 15-ə vuracaq. Neçə eləyəcək? 120. Aha, 120. Sonra? 120 eləyəcək. Daha sonra isə toplama və çıxmamızı həll eləyəcəyik. Aha, necə olacaq? 1-dən çıxırıq 120-ni. 1-dən 119 eləyir. Aha. Mənfi 119. Mənfi 119-dan da 1 çıxırıq, mənfi 118. Cavab D bəndi. Aha, cavab D bəndi. Aha, əla, əla, qəşəng. Keçək bu birisi, kim var orada? Kim cavab vermək? Nə? Mən deyə bilərəm. Hə, adını de görüm, adını de. Bahar mənim. Hə, Bahar, de görüm Bahar, de. Kameranı aç, de. Mən aha, de. Mənim kameramı açdı. Mənim ilk növbədə 9-u 2-yə vuracaq. Burada cavab 18 alınacaq. Sonra isə toplama və çıxma həllərini həll eləyəcəyik. 18-in üzərinə 1 gələcəyik. Bu 19 eləyəcəyik. Mənfi var, mənfi var. Bax, bax. Mənfi 9 vuraq 2 neçə eləyir? Mənfi 18 eləyəcək, ha, bax. Mənfi 18 eləyəcək. Mənfi 18-in də üzərinə 1 gələcəyik. Olacaq mənfi 19. Yox, çıxırıq, ha. Üzərinə gələndə çıxırıq. Mənfi 18-in üzərinə 1 gələndə çıxırıq biz artıq. Mənfi 17 alınır. 17-in də üzərinə 1 gəlirik. Mənfi 17-in də üzərinə 1 gəlirik. Neçə eləyəcək? Mənfi 16. Hə, Bahar? Bəli. Aha, baxaq, yoxlayaq. Aha, bəli. Mənfi 16. Sonra Aytaç deyə bilərsən bunu, Aytaç. Bəli. Birinci necə eləyəcəyik artıq? Aha. Müsbət 6-nı vuracaq, müsbət 11-i. Mənfi 6-da, qarşısında işarə var. 6-nı 11-ə vuracaq, necə eləyəcək? Mənfi 66. Aha. Ondan da 66-nı çıxırıq. Neçəsi qalır? Ondan 66-nı çıxanda. 76. Yox, çıxırıq. Ondan 66-nı çıxırıq. Elə bil ki, mənfi 66-dan... Mənfi 56. Bəli, mənfi 56. Mənfi 56-nı da üstünə 3 gələndə neçə eləyir? Mənfi. Aha. Mənfi 53. Aha. Mənfi 59. Mənfi 53. Baxın. B variant, bəli, mənfi 53 eləyəcək burada. Aha. Keçək növbətiyə. Aha, baxaq burada nə var? Necə? Mən eləyə bilərəm. Aha, de görüm. Mən eləyə bilərəm. De görüm. Müsbət 4-dən çıxaraq. Mənfi 2-ni vururuq 7-yə. Eləyir. Mənfi 14. Sonra 4-dən 4 mənfi 14-ün üzərinə gəlirik 3-ü eləyir mənfi 11. 4-dən də mənfi 11-i çıxanda eləyəcək 15. 4-dən 11-i çıxırıq. 4-dən 11-i çıxırıq. Mənfi 11 yox. 4-dən 11-i çıxırıq. Mənfi 7. B variantı. Mənfi 7. Mənfi 7. Aha, mənfi 7 vuraq. Aha, əla. Keçək növbətiyə. Bunu kim? Aytaç, de görün bunu. Bu tapşırığı de görün Aytaç. Eşdirsən. Müsbət 12. Aha. Müsbət 1. Üstə gəl müsbət 12. Aha.
müsbət 13. Müsbət 13. Ayaq mənfi 6. Çıxırıq 6-nı. Çıxırıq 6-nı. Çıxırıq 6-nı. Müsbət 7. Müsbət 7-dir. Əla. Keçək növbəti. Bunu da deyə bilərsən. Bunu kim deyə? Mən eləyim. De görüm. Müsbət 9 üstünə müsbət 2 gəlir, müsbət 11, müsbət 11-dən də çıxırıq 3-ü, eləyir müsbət 8, B variantı. B variantı, əla. Keçək növbətə. Bunu kim deyər? Mən deyim. De görüm. Müsbət 11 çıxsın. Mənfi 7 vurulsun, müsbət 9. Neçə eləyəcək onda? 7 vurulsun 9, mənfi qarşısında qalır da. 7-ni 9-a vuranda? 63. Mənfi 63. Onda biz 11-dən 63 çıxırıq. 11-dən 63 çıxanda neçəsi qalır? 52. Mənfi 52. Mənfi 52-nin də üstünə 3 gələndə neçə eləyir? Mənfi 49. Bəli, mənfi 49. Əla. Bunu mən eləyim. Elə görüm, elə. Mənfi 6-nı vurur 2-yə, eləyir mənfi 12. Mənfi 12-nin də üstünə gəlir 1. Mənfi 12 üstə bir gəli yenir, mənfi 13. Baxın uşaqlar, əgər biz burada hansındasa çətinlik çəkiriksə, aşağıda burada kömək var. Görürsünüz, hansı testdəsə çətinlik çəkirsinizsə, help mi vuranda aşağı hissədə bizə cavabı verəcək. Görürsünüz izahı burada. Nə deyir burada? Bəli. Biz əvvəlcə 6-nı 2-yə vurduq, mənfi 12. 1-dən 12-sini çıxanda nə qalır? Mənfi 11, mənfi 11-in də üstünə 1 gələndə mənfi 10. Gördünüz burada cavabı? Bəli, cavab mənfi 10 edir. Yoxluyuruq, Keçək növbəti sualımıza. Bunu kim deyər? Bu sualımızı kim deyər? Mən deyəm. De görüm. Bahar de görüm, Bahar. Bahar desin bir dənə, Bahar de. Hansı mənlə? Bir çıxılsın. Mən də asılıyorum. Bir çıxaqdır. Mən gözlüyün Bahar deyir bizə mənlə. Mən burada altını mən burada mənlə hansını saldım? Babudur, görürsən buranı. Bir çıxaqdır. Bizə gərək bir. Burada mənlə 4-ün üzərinə 1 gəlli, müsbət 4-ün üzərinə, mənfi 4-ün üzərinə 1 gəlli, cavab 5 alınır, mənfi 5-dən də çıxırıq mənfi 1-i, mənlə cavab mənfi 4 alınır. Gəlin baxaq, burada kömək bölməsinə baxaq, görək bizə nə göstərir. Əvvəlcə 1-dən 4-ü çıxırıq. Eləyir nə? Mənfi 3. Mənfi 3 üstünə də 1 gəlirik. Eləyir nə? Mənfi 2. Həli cavabımız nə olacaq? Mənfi 2. Buraq, bəli. Artıq biz 100% cavabları verdik. Gördün uşaqlar? Burada uşaqlar bu bölmədə müxtəlif mövzulara aid, belə deyək də, tapşırıqlar var ki, siz də keçdiyiniz dərslərə uyğun daxil olub bu tapşırıqlardan istifadə edə bilərsiniz burada. Məsələn, kəsr ədədlər var. Məxrəcləri müxtəlif olan kəsrlər. Gəlin buradan bir tapşırığa baxaq. Baxaq uşaqlar. Məsələn, gəlin burada belə bir testimiz var. Testimizə başlayaq. Tutaq ki, başlayaq bu özümüz də buradan tapşırıq yaza bilərik. Gəlin baxaq görək necə yazırıq. Tutaq ki, gəlin yazaq. Bir kəsr ədəd deyin, görün mənə. Bir kəsr ədəd. 5-də 8, 5-də 1. 5-də 1. Yazdım bura. 5-də 1. Üstə gəl. İndi gəlin burada uşaqlar. Buraq aşağıdan yazaq. Üstə gələk.
Başka bir kəsir deyin, məxrəci müxtəlif olsun. Mənə 6-dan 2. 6-da neçə? 2. 6-da 2 olsun, yaxşı. 6-da 2 olsun. Gəlin bərabər qoyaq. Uşaqlar, indi mən 5-də 1 üstə gəlir 6-da 2. Mən bu 6 ilə 2-ni ixtisar eləyə bilərəm. Bəli. Neçə eləyəcək? Bəli. 2 ixtisar eləyir 3-də 1. Eləyir 3-də 1. Baxın 5-də 1-i qeyd elədim. Üstə gələk. Eləyəcək nə? 3-də 1. Düzdür mü? Bəli. 3-də 1-i yazdım bura. 3-də 1. Aha. Bərabərdir. Ortaq məxrəc bunlara nə olar sizcə uşaqlar? Məxrəc 15 məxrəc. Aha, 15. Yazırıq məxrəcə 15. Onda nə edəcək? 1-i neçəyə vuracaq bunun sürəti? 3-ə. 3. Üstə gələk neçə orada? 15-ə 5. Üstə gələk 5. Gəl baxaq, bərabərdir. Neçə alırıq biz? 15-ə 15-də 8. 15-də 8. Gəlin indi bu yazdığımız misalın. Aha, əla. Gəlin indi yazdığımız misalın doğruluğuna görə düzdürmü, səhvdirmi? Buraq üzərində görək düz yazmışıq. Cavabımıza baxaq. Görürsünüz, düzdür. Bəli. Artıq bizim bu cavabımız düz qəbul olundu. Eyni zamanda bunu bizim testlərin içərisinə də əlavə edirik. Sonra biz bunu test kimi də istifadə edə bilərik. Aha. Baxaq burada mövzumuz nə idi bizim? Aha. Gəlin indi uşaqlar test tapşırıqlarından birinə baxaq. Baxaq burada. Kəsirlərin gəlin burada elə çıxılması ilə baxaq burada. Vuraq burada test tapşırıqlarımızdan birinə. Hazırlansın tapşırığımız. Aha, başlayaq burada. Onsa. İndi uşaqlar gəlin baxaq burada. Ortaq məxrəc nə olar sizcə burada? 7-də 6-dan 19-da 44. Aha. Gəlin baxaq burada. Əgər bizim üçün çətindirsə, testin cavabına burada baxa bilərik. Görək necə eləyibdir? Ortaq məxrəc 7 ilə 19-dur. Düzdürmü? Bəli. Ortaq məxrəc 7 ilə 19-dur. 7 ilə 19 və 7-ni 19-a vurub 6-nı 19-a vurub, 7-ni 44-ə vurub, yazıb bu hissədə. Cavab nə alıb? 133-də 114-dən çıxıb, 133-də 308. İndi məxrəcləri eynidirsə, 308-dən 114 çıxanda neçə alınacaq? Gəlin çıxaq. Deməli, 8-dən 4, 5 qalır burada. 194. 4 qalır, 194. Aha. Cavabımız olacaq nə? D variantı. 190. Bəli, D variantı. Aha, lap yaxşı. İndi gəlin buna baxaq. Ləman, burada ortaq məxrəc nə olacaq bu kəsirlərə? Burada 7-ni 17-yə vururuq. Aha. Baxaq burada cavabımıza. Ortaq məxrəc olacaq. 119 olacaq. 378-dən üstünə də 17 gələcək. Neçə eləyəcək cavabımız? 395. Bax görürsüz, bax burada izah. 119-da 395 olacaq bizim cavabımız. Əgər hansı tapşırığımız belə deyək də çətindirsə, biz oradan vurmaqla testlərin cavabına bu qayda ilə baxa bilərik. Yaxşı uşaqlar. İndi F tapşırığı olaraq daxil olursunuz siz də. Burada baxın, bu bölməyə aşağı hissədən fractions bölməsi var. Burada kəsr ədədlərlə bağlı verilən tapşırıqlar var. O tapşırıqları həll edirsiniz. Eyni zamanda özünüz də buradan tapşırıqları yazıb yoxlaya bilərsiniz. Belə, uşaqlar, baxın bu bizdə harada yerləşir. Sinifimizin içərisində, bizim sinifin içərisində, baxın, altı sinifi deyil. Telefondan daxil. Necə? Telefonla da baxa bilərsiniz. Yuxarıda mask bölməsi var. Görürsünüz, bax, bu məhz bölməsinə daxil olanda bura. Bax, burada mən dediyim, bax, bu tapşırıqlar olan bölməni görə biləcəksiniz. İstəyir telefonla, istəyir komputerlə daxil olun. Mən də həmin. Aha.
Həmin sayfasında. Onu siz bax bu proqramı telefonunuza yükləyə də bilərsiniz. Microsoft Mass Solver var ya, bax bunu. Öz telefonunuza yükləyə də bilərsiniz. Belə, bir dəqiqə. Stop.